danışmağı xoşlayan adamım. Düzgün beynimə nə gəldi onu da deyəcəm. Bu günləri qurban qurbanlığından başqa kluba keçməyində nə dəyişəcək? Məsələn, getdi, oldu Laçonun məşqçisi. Uğurlu olmadı, buradakı da bütün qurduğu struktur yox olacaq və orada gəlib uğursuz ola biləcəksən. Məsələn, bugün bayrı Azərbaycan futbolunda uğur qazanıb, onsuz Avropada tanıtdırırsan özünü. Qurban qurbanlığı Avropada tanıyırlar. Qarabağı tanımağa başlayıblar. Nə ehtiyac ola bilər ki, qurduğun struktur dağıdasın. Həm bizim futbola zərbə olar, həm özünə zərbə olar. Bu mənim şəxsi fikrimdir. Bəlkə yanaşma fərqli ola bilər. Mən heç vaxt istəmərəm ki, mən bugün də dedimsə, istəməzdim Qurban Qurbanov İcra Komitəsində təmsil olunsun. İstəmərəm ki, Qurban Qurbanov Qarabağdan getsin, məsələn, Avropanın bir klubuna. Hə, biz Azərbaycan olaraq bizi təmsil eləyəcək, amma buradakı qurulan struktur yoxa çıxacaq və orada uğursuz anında ikisi birdən gələcək.